Xanlı, Fazil Mustafa, diğer say seçmə millət vəkillərinin iştirakı ilə və Üzeyir Hacıbəyov adına Ev Muzeyinin direktoru və Hacı Zeynəbdin Tağıyev adına direktoru olan şəxslərin və Məhəmməd Əmir Rəsulzadənin yadigarı, nəvəsi Rəis Rəsulzadənin birlikdə biz məhz Ev Muzeyi Təşəbbüs Qrupunun tədbirində iştirak elədik. Biz Məhəmməd Əmir Rəsulzadənin səhifəsinin admini kimi, Azərbaycan Respublikasının parlamenti və prezident səhifələrinin admini kimi və bir çox dövlətçilik əhəmiyyətli səhifələrimiz və şifahi xalq ədəbiyyatına aid səhifələrin müəllifi kimi bir çox işlərə imza attıq. Biz bu il ən mötəbər, ən vacib tədbirlərdən biri bizim ideoloji banisimiz, bizim cümhuriyyətimizin ideoloji banisi, fikir adamı, yazısı və ədəbiyyatçı və jurnalist Əhməd Bəyoğlunun təlimini həyata keçirdik. Sual verirəm, hansı biri, hansı İctimai Nəzarət Koalisiyasının üzvü bu cür mötəbər, bu cür möhtəşəm, dövlətin və xalqın maraqlarına xidmət edən tədbirlər keçirib? Yəni biz tərifləmə xətrinə, söz xətrinə demirik, amma bizim fəaliyyətimiz xalqımıza və dövlətimizə və Türk dünyasında hamısına bəllidir. Ona görə də mən düşünürəm ki, biz nə etmək istədiyimizi, hansı məqsədlərə xidmət elədiyimizi hər biriniz yaxşı bilirsiniz. Və biz imperialist qüvvələrə qarşı və xarici kəşfiyyata qarşı çox saylı mübarizələrimiz olub. Həm başda Fuad Muradov olmaqla, həm mən təhsil şöbəsinin sədri olaraq biz bu bir çox işlərə imza atmışıq. Ona görə də mən düşünürəm ki, Rasim Məmmədovun həbs olunması əlbəttə ki, təqdirə layiq haldır, hüquq-mühafizə orqanlarının böyük uğurudur. Bu cür xarici kəşfiyyata qulluq edən insanlar çoxdur. Bunlar yavaş-yavaş öz təbii ki, növbədə artıq Milli Elmlər Akademiyasının bir çox millət vəkilliyi edən Rafael Hüseynov, Fazil Mustafa, Fəzail Ağamalı və Musa Qasımlı, Yaqub Mahmudov və digər say seçmə insanlar, ziyalılarımız artıq Milli Elmlər Akademiyasının Rusiya İmperiyasına, Rusiya Federasiyasının imperialist maraqlarına və Rusiya Sülhməranlı Qüvvələrinin işğalçı siyasətinə dəstək verən Milli Elmlər Akademiyasının prezidenti, uzun illər prezident administrasiyasına rəhbərlik etmiş, uzun illər Komünist Partiya sıralarına xidmət eləmiş və ideoloji fəaliyyət göstərən Ramiz Mehdiyev cənabların da artıq həbs olunma ehtimalları artır. Və hesab edirəm ki, buna bir zaman və buna bir qanuni əsaslar lazımdır. Mən hesab edirəm ki, Ramiz Mehdiyev də yaxın günlərdə qanun qarşısında mütləq cavab verəcək. Azərbaycan xalqına və Azərbaycanın dövlətçiliyinə ziyan vuran, Azərbaycan prezidentinin apardığı Avropa inteqrasiya siyasətinə zidd fəaliyyətlər göstərən və Azərbaycanda bir çox siyasi partiyaların fəaliyyətini ziyan vuran, bir çox qeyri-hökumət təşkilatların fəaliyyətini ziyan vuran insanlardan olan Ramiz Mehdiyev mütləq qanun qarşısında cavab verəcək. Mən hesab edirəm ki, Ramiz Mehdiyevin sadəcə elmi fəaliyyətinə görə, ideoloji fəaliyyətinə görə müəyyən dərəcədə hələ ki toxunulmur, toxunulmaz bir insana çevrilib. Mən hesab edirəm ki, bütün hallarda Rasim Məmmədov da təbii ki, əmirləri məhz Milli Elmi Akademiyasının prezidenti Ramiz Mehdiyev və Yazıçılar Birliyinin və çox tanıdığımız dedektiv yazarlardan olan dünya şöhrətli Çingiz Abdullayevdən təlimatlar alır. Və Çingiz Abdullayev də bu yaxınlarda 1-ci Qarabağ müharibəsində iştirak edən qazilərimizi təhqir elədi və Çingiz Abdullayev o insanlardandır ki, ümumiyyətlə keçmiş SSR-nin xüsusi xidmət orqanlarında qulluq eləmiş və bununla bağlı Drongo deyilən məşhur dünya şöhrətli dedektiv əsərlərinin müəllifi olan Çingiz Abdullayev də uzun illər Rusiya imperiyasına, Sovet qoşunlarına belə deyək, bu və digər şəkildə yaşıl işıq yandıran və Rusiyanın imperialist maraqlarına qulluq eləyən, özünü güya vətənpərvər kimi təqdim edib, halbuki özünü Rusiyanın bir quberniyasının və Rusiyanın bir valisi kimi özünü aparan bir insana çevrilib. Mən bütün hallarda Rusiya imperiyasına qulluq edən insanlardan həm nifrət eləyirəm, həm də onlar xalq qarşısında, qanun qarşısında cavab verməsini istəyirəm. Bütün hallarda mən düşünürəm ki, Rasim Məmmədov hamımız yaxşı tanıyırıq və onunla bağlı indi silsiləvi video çarxları izləyəcəksiniz. Mən hər birinizə təşəkkür edirəm. İzlədiyiniz və mənə dəstək verdiyinizə görə, təşkilatımıza dəstək verdiyinizə görə hər birinizə təşəkkür edirəm. Bizim fəaliyyətimiz bütün hallarda hamımıza, xalqımıza və dövlətimizə bəllidir və o deməkdir ki, bizə təzyiqlər yoxdursa, biz təbii ki, müəyyən dərəcədə rahatlanmalıyıq. Mən düşünürəm ki, bizə bugün ən böyük təzyiqləri xarici kəşfiyyatlar, xüsusilə bizə tarixi düşmənlərimiz olan Rusiya və İran İslam Respublikası edir. Və
Bəzən bizim səhifələrimizə təxribat xarakterli məktublar, mesajlar gəlir və bir məktub mən rast gəlmişdim. Bizim bir səhifəmiz vardı, bizim qədim dinimiz olan ateşperestlik dininə aid səhifədə xoşa gəlməz bir iddialar irəli sürüldü ki, bu din bizə aid deyil, bu İran İslam Respublikasının rəsmi dövlət dinidir və bu bizim aid olmayan və tarixən İran İslam Respublikasının tarixi dövləti olan Sasanilər dövlətinin bir dinidir, rəsmi dinidir. Mən bunu iddiaları əsasız sayıram, tarixi şüurumuzun zəif olmasını əsaslanıram. Çünki mən Hacıneddin Tağıyev adına tarix klubunda, Tağıyev klubunda uzun illər üzv olmuşam, fəxri üzv olmuşam və tarix Tağıyev müzeyində dəfələrlə olmuşam və stendlərlə tanış olmuşam, İstiqlal müzeyində də o cümlədən olmuşam, bir çox müzeylərdə iştirak eləmişəm, tədbirlərində iştirak eləmişəm. O baxımdan mənə heç kəs aldadıb deyə bilməz ki, atəşpərəslik dininin Azərbaycan xalqına aidiyyəti yoxdur. Əksinə, Azərbaycanın Milli Olimpiya Komitəsinin prezidenti olan cənab İlham Əliyev 1-ci Avropa oyunlarının açılış mərasimini məhz Atəşgah məbədində Olimpiya məşəlini yandırmaqla dünyaya sübut elədi ki, bu bizim qədim dinimizdir, bu qədim Oğuz türklərinin, Oğuzların dinidir, bu din məhz panteizm dininə əsaslanan, qədim göy tanrıçılığa və şaman mədəniyyətinə əsaslanan qədim bir səmavi dinlərdən biridir. Və bu dinin əsas özəlliyi xeyir-şər üzərində mübarizədən dayanır. Və Zərdüş Peyğəmbər bir Oğuz türküdür və qədim Azərbaycan yurdunda, Güney Azərbaycan yurdunda, Urmiya çölündə yaşamış bir Peyğəmbərimizdir. Zərdüş Peyğəmbərin çox unikal bir xüsusiyyəti, xarakteri var. Bilirsiniz ki, böyük alman filosofu Friedrich Nietzsche'nin yazdığı Zərdüş belə deyir əsəri də təbii ki, dillər əzbərdir. Çox qəribədir ki, Rasim Məmmədov bunu bilmirəm, xalqın xoşuna gəlmək üçün, dövlətin siyasətinə xoş gəlmək üçün Zərdüş Peyğəmbər haqqında Avesta kitabını ərsəyə gətirmişdi. Bilmirəm, bu kitab bilərəkdənmi xalqın xoşuna gəlmək üçün mü? Xoş gəlmək üçün mü kitabı ərsəyə gətirib? Amma mən hesab edirəm ki, bu kitabla insanı aldata bilməzsiniz. Sizin fəaliyyətiniz praktikada, əgər o kitabda öz əksini tapan prinsiplər əsaslanmırsa, o kitabı ərsəyə gətirməyin heç bir real əhəmiyyəti yoxdur. İnsan nəzəri biliklərini praktikaya keçirməlidir və bunu təcrübələrdə öz əksini tapmalıdır. Yəni, ideologiya əslində baxış olaraq budur. O baxımdan, Rasim Məmmədovun ideoloji baxışı hamıya bəllidir və o, böyük ehtimalla 6 il, 7 il, bəlkə ömürlük həbs cəzasına məhkum edilə bilər. Və mən onun bir ikinci Ata Abdullayev timsalında bir talə gözləndiyini düşünürəm. Çünki bu qədər icra başçılarına, bu qədər nazirlərə, bu qədər millət vəkillərimizə böhtan atan, heç bir real fakt qoymayan, ortaya qoya bilməyən bir sıradan bir vətəndaş cəmiyyəti nümayəndəsinin bu cür hərəkətlərini xalq və bizim millətimiz və 1-2 Qarabağ müharibəsi qazilərimiz göz yuma bilməzdi. Mən onlara təşəkkür edirəm. O 1-ci Qarabağ qazisinə də təşəkkür edirəm ki, bu cür insanı ifşa elədi. Bu cür onun xalqın qarşısına çıxmağa heç bir mənəvi haqqı çatmır. Mən çox vaxtınızı almaq istəmirəm, yormaq istəmirəm, amma istənilən halda bu cür hadisə bizi çox sevindirdi. Hər birinizə təşəkkür edirəm. Sağ olun, diqqətlə dinlədiyinizə görə çox sağ olun. Sağ olun, atamız var olsun.